فلان کرد. آی فلان کرد. بود پویه دو. سه هردن گلی. آی فلان کرد. بوداس. اتن چه من کاوانی تابام رم. من کاوانی از طرفت. سه هردن گلی سه کیشی. بنا ده. اشتن. اصلان است بودا. سرجا بنا ده. اونجا نه دورست. سه میزه لیه ده. جنس آدی نیکتی یالنز ده. جنس آدی نیکتی. نه جنس پوی. Ay, bir onu xotba gəl burada, adam kimi söhbətimizi eləyək də qışqırmayaq bir-birimizin üstünə. Yoxu, bu işləmir, bu işləmir, çoxdan qalb, eşsən, o axsaqqal yoxdur bizim axsaqqal. Ondan iki sot torpağa olmuşam, bax, bura mənim torpağımdır, bura mənim torpağımdır. Nə deyir, bu? Hara bizdən torpağın? Bura mənim torpağımdır. Sən tupoy, sən deyəsən uşaq vaxt atın avlayanda at sən avlayır. Suyun ortasında da torpaq alarlar. Nə olur, nə olur, nə olur? Şəmi, bu yanındakı tupoy demişəm ki, yanında gəzdirmə, eşsən məni. Bu suyun altı nədir? Torpaq. Mən dolu deyirəm, dolu torpağa almışam. Eşsən, ayağım sudan o torpağa çatmır, eşsən. Ayağım o sudan torpağa çatmır. O gün uşaqlardan soruşdum, uşaqlar da mənə məsləhət görür ki, deyir, eşşəyəmin ata çatınca. Tupoy dedə, o misalın nə dəxri var burada? Aqsaq söylər, sən kimi tupoylara yaxşı elib, başını alladı, indi ayaqların qalıb göydə. Ayaqlarım göydə, o misalın deyirsən dəxli yoxdur, eşşəyəmin ata çatınca. Gəç, bura soyuq olacaq, o aqsaqqal sənin başını alladı, va kişi. Yox, bura yaxşıdır, eşsən, özdə, burada ərazidə balıqlar zadı, görərəm, ovlayıb eləm siz. Nə deyirə bu? Üstündən qırmızı kraska çəkmişəm, buraların balıqları mələ aiddir. Alırsan oluruq qonşu, yayda gəlsən qohum, dost, qonşu. Əladır, əladır. Manqol gedə suyun içində ev tikməzlər, bunu başa düş. Suyun ortasında ev tikməzlər, eşsən, suyun ortasında deyirsən ev tikməzlər. Tikməzlər də bax. Yox, nətər tikməzlər. O şey, ada yoxdur, o nədir? Burç Dubay adası yoxdur, Burç Dubay adası. Onu harada tikiblər, harada tikiblər? Suyun ortasında, hə? Onu da suyun ortasında tikiblər, hə. Sonra o şey, o palma adasını arda tikiblər, palma adasını arda tikiblər. Suda, mənə deyindən, mən bilmirdim o suyunu. Sonra şey var, o Eurovision'un kesinildiyi yer vardı, nə kristal xo, onu arda tikiblər. Düz bulvarın ortasında. Bulvarda tikməyiblər, dənizin ortasında. Düz deyir, şöşü. Ağzına gələr ki, gicdan şəhər. Fəlakətdən doğru xəbər burda. Ay, fəlakət, yaxşı, bu aqsaqqal sənə neçəyə satıb bu torpağı? Pulsuz satıb, buranın pulsuz torpaq olur, mangol gedə. Mən dolu deyirəm də pulsuz torpaq olur, pulsuz torpaq olmuş. Demirsən pulla satıb. Yox, pul almadı, dedi pulsuz torpaq olur, pul almadı məndən, pul almadı. Eşsən, eşsən Şəmşöşü, qaqraz elə biz qovuq, qaç oradan vedranı götür, vaxt itirməyək. Başlayaq da suyu təmizləyək buradan, suyu təmizləyək, burada ev tikəcək. Ay, fələcək, xotda onu gəl bura, söhbətimiz eləyək. Yox, deyir, eşşəyəmin atı satınca, eşşəyəmin atı satınca. Öləcəksən soyuqdan, gəl bura. Qaç oradan vedranı gətir, kömək elə, qovuq, buranı təmizləyək, qaç oradan vedranı gətir. Şəm, deyəsən, bu dizdir. Mangol gələ, söz danışdıq axı, qovuq biz, gəl bura söhbətimiz eləyək. Yox, torpağı öz başına bıraxan mərəm, bu torpağı öz başına bıraxan mərəm. Bura mənim torpağımdır. Ged noyan da oynayın, ged noyan da oynayın. Burda yapa, ged. Aqsaqqal Aqsaqqal indiyə kimi, görüm səlçin kiməsə yalan dağsın. Aqsaqqal sözünlə yalan ayrı-ayrı şeylərdir. İndi variant ola bilər, biraz fırlatmaq ola bilər, amma yalan söhbəti olmayıb heç vaxtı. Aqsaqqal səni avar çəkmədə birinci yer eləyəcək. Dəqiq 100%. Sən polo vermirsən? Gələcək. Nə qədər idi orada? 5. Sağ, sən narahat olma, get. Get, sən birinci sana, avar çəkmədə birinci, get indidən, ye, iç, denən ki, ya, birinci. Get, sağ ol, sağ. Bay, salam, sən çox yaxşı olansan. Gətirmişsən pulu? Gətirmişsən. Nə qədərdir? 6000. Sən avar çəkmədə birinci yersən. Aki, 100%, aqsaqqal sənə yalan danışarsan bizə. Birinci yersənsən. Elə bayaqdan baxıram, elə ancaq söz versən birinci yer, amma heç kim seçilməyib. Seçilməyib? Sən necə adam sənə? Tut, qolumdan tut. Kömək elə. Ay, dədə. Bax, diplom. Nə yazılıb burada? Avar çəkmədə birinci yer İsmailov Daşqın təltib edir. İsmailov Daşqınsan, so, birinci yer sənsən. Başa düşdün, obuslara mən variant gəlləm, loxlayıram, pullarını alıram. Amma sən birinci yersən. So, get, get, get. Gelin, çıxın, gelin, bir axsaq qal, amid eləsin, də heç olmasın. İnstagram.